Gürcistan'a prensit ve hürmetli Mehriban Hanım, size müraciət ederek bildirmek istedim ki, 8 ildir etmediğim cinayete göre pendensiya xidmətin komersiya tipli müessiselerinde girovluqda saxlanıram. Bu 8 il ərzində sub oturmuşdum ki, belki insafa gəlib məni girovluqdan azad edilir. Artık bezmişəm gözləməkdən. Kardeşim Hüseyin Dadaşzadı Zülfüqar oğlu 2. Qarabağ müharibəsində Şuşa şəhərini düşməndən azad edərkən qəhrəmancasına döyüşərək şəhidlik zirvəsinə yüksəlib şəhid olub. Onda qeyd edim ki, kardeşim Hüseyin həm də aprel döyüşçüsüdür. Mənə təsir edən odur ki, məni kardeşimin nə dəfininə, nə də ki 3-ünə, 7-sinə, 40-ına 1 saatlik doğrusun buraxmadılar. Amma mənimlə eyni müəssisədə olan məhkumun kardeşi şəhid oldu. Onu 2 günlük dəfinə buraxdılar. Mən müraciət edəndə ki, məni dəfinə niyə buraxmırsınız? Mənə cavab olaraq bildirildi ki, həmin məhkumun kardeşi zabitdi, mayor olub. Amma sənin kardeşin əsgərdi, könüllü olub. Bunu mən necə başa düşüm? Bəyəm dövlət şəhidlər arasında fərq qoyur ki, bu zabitdir və yaxud da bu əsgərdir. Bu nə anlam daşıyır? Bəlkə siz məni başa salasınız. Bu fərqi qoyduqlarına görə və məni şəhid qardaşımın dəfininə buraxmadıqlarına görə buna ehtiraz əlaməti olaraq quracılıq aksiyasına bugündən başladım. Onu da qeyd edim ki, şəhid qardaşım Hüseyin Dadaşzadə Zülfüqar oğlunu və şəhid əmim Talubov Rüfət Dadaş oğlunu məzarın ziyarət etməyənə qədər mən quracılığımı davam edəcəm. Qoy mən də burada ölüm. Bu da dövlətin şəhidlər ailəsinə qoyduğu bir qayğı olsun. Yenə də düşmən torpaqlarımıza göz dikərsə, mən də qardaşım kimi döyüşməyə, yer gəlsə şəhid olmağa hazıram. Vətən sağ olsun. Sizə bu müraciəti edən məhkum Talubov Vüqar Zülfüqar oğludur.